Azərbaycan Təhlükəsizlik və Müdafiə İctimai Assosiasiyası İYUN-un da özünün ofisində Azərbaycanın milli təhlükəsizlik problemləri, prioritetlər, reallıqlar və perspektivlər mövzusunda dərmi masa keçirib. Dərmi masada müzakirələr 3 il öncə qəbul edilən milli təhlükəsizlik konsepsiyası və bu günlərdə hüquqi qüvvəyə minən Azərbaycanın hərbi doktrinası ilə bağlı olub. Tədbirdə hər iki sənədin ölkə həyatı üçün əhəmiyyətli sənədlər olduğu vurğulanıb. Amma hər iki sənədin mükəmməl hazırlanmadığı bildirilib. Hərbi ekspert İldırım Məmmədov hər iki sənəddə sözçülüyün çox əhəmiyyətli məsələlərin az olduğunu iddia edib. Eyni zamanda sənədlərin ictimaiyyətin müzakirəsinə çıxarılmaması da tənqid edilib. Məmmədov bildirib ki, işğal altında olan ərazilərin işğaldan azad edilməsi, sərhədlərin mühafizəsinin təşkili, korrupsiyaya, terror, qaçaqmalçılıq, insan azverinə qarşı mübarizə Azərbaycanın milli təhlükəsizliyi üçün prioritetlər sırasında olmalıdır. Hərbi ekspertlər sərhədlərdə yeni zastavaların, keçid məntəqələrinin qurulmasını bəyəniblər. Amma sərhəd qüvvələrin düşmən qüvvəsini su altında, su üstündə, havada daim nəzarətdə saxlamaq üçün texniki vasitələrin təchizatının gücləndirilməsini də zəruri hesab ediblər. Milli təhlükəsizlik baxımından təbii və texnogen fəlakətlərə qarşı mübarizə sahəsi də tənqid edilib və son olaraq Kürəraz çaylarında daşqınlardan 2 ay keçməsinə baxmayaraq vəziyyətin sabitləşdirilməməsi milli təhlükəsizliyin təmin edilməməsi kimi dəyərləndirilib. Fövqəladə hal zamanı siyasi rəhbərliyin müdafiə və mühafizəsi üçün bunkerlər hazırlanmaması da tənqid edilib. Tədbirin sonunda Azərbaycan Təhlükəsizlik və Müdafiə İctimai Assosiasiyası rəhbərlərindən olan hərbi ekspert Yaşar Cəfərli bildirib ki, məqsədləri heç də doktrinanı gözdən salmaq kampaniyası aparmaq deyil, sənədin daha mükəmməl olmasına yardım etməkdir.